Yarandığı gündən bu yana musiqi mədəniyyətinə töhfə verən, yeni nəsil musiqiçilərin yetişməsində böyük rol olan Sumqayıt Musiqi Kolleci bu dəfə də tələbələrinə böyük səhnədə çıxış etmək imkanı yaratdı. Gənc ifaçılar görkəmli bəstəkar Qara Qarayevin əsərlərindən ibarət musiqi proqramı ilə Milli Konservatoriyada tamaşaçıların görüşünə gəldilər. Konsertimiz Sumqayıt 75 çərçivəsində Qara Qarayevin fortepiano yaradıcılığına həsr olunmuşdur. Fortepiano ixtisası üzrə təhsil alan kollec tələbələrimiz və iki məzunumuz bu konsertdə çıxış eləyəcəklər. Biz Qara Qarayevin preludiyalarının, Qara Qarayevin 24 preludiyası var. Preludiyaların 22-ci preludiya olmamaq şərtindən, biraz texniki səbəbdən bütün preludiyalar təhsilənəcək. Musiqili gecədə bəstəkarın prelüdləri tək fortepianoda yox, həmçinin kamera orkestrinin müşayiəti ilə də səsləndi. Konsertdə tələbələrin Qara Qarayevin əsərlərinə müraciət etmələri isə Azərbaycan musiqi tarixində əvəzsiz xidmətləri olan bəstəkarın şəxsiyyətinə hörmət və ehtiramın göstəricisi idi. Çox şadam ki, bugünkü konsertdə mən də iştirak eləyirəm Qara Qarayevin 7 gözəl baletindən Ayşənin rəqsi ilə. Özümü çox xoşbəxt hiss eləyirəm ki, dahi bir bəstəkarın əsərini ifa eləyirəm. Sumqayıt Musiqi Kolleci gənclərin daha geniş auditoriyada tanıdılması ənənəsini uzun illərdir ki, davam etdirir. Bu konsert də ənənənin daha bir nümunəsi oldu. Mənim üçün çox xoşdur ki, bu kolleç çox yaxşı inkişaf eləyir. Bütün tədris, ümumiyyətlə görülən işlər, yaradıcılıq işləri çox yüksək səviyyədə gedir. Bu, məni bir keçmiş direktor kimi və bir sumqayıtlı kimi məni çox sevindirir. Gənc musiqiçilərin ifasında Qara Qarayevin əsərləri tamaşaçılara unudulmaz anlar yaşatdı. Xanım Paşazadə, Xalid Əliyev, Xavər Zahirova, Sevgəlizadə, Mədəniyyət Xəbərləri.